Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Serbiya Prezidenti Aleksandr Vučićin orduya və polisə bu gecədən etibarən hazır ol əmri verdiyi bildirilib. Telegraf.com xəbər verir ki, Müdafiə Naziri Miloš Vučević Prezidentin Serb ordusuna döyüş hazırlığının ən yüksək səviyyədə olmasını tapşırdığını və bunun lazım gələrsə silahlı qarşıdurma anlamına gələ biləcəyini deyib. Narahatlıq üçün əsas var. Bəllidir ki, problemlərin siyasi razılaşma yolu ilə həll olunacağına yalnız Serbiya inanır. Qarşı tərəf daim öz başına hərəkət edir. Nazir vurğulayıb. Serb əsilli keçmiş polis Dejan Pantic'in saxlanmasına cavab olarak dekabrın 10-undan itibaren Kosovo'nun şimalında etnik serblərin qurduqları barikadalar hələ götürülməsə də son hadisələr Kosovo ilə Serbiya arasında gərginliyi yenidən artırıb. Serbiyanın baş qərargah rəisini sərhəd bölgəsinə göndərməsindən sonra dünən gecə Kosovo'nun şimalında baş verən silahlı hücum nəticəsində iki ölkə üz-üzə gəlib. Pantic'in saxlanmasına reaksiya verən Kosovo serbləri dekabrın 10-undan itibaren Berniyak sərhəd keçidlərində qurduqları barikadalarda 17 gündür keşik çəkirlər. Avropa Birliği, NATO və ABŞ Kosovo'nun şimalında gərginliyin azaldılmasına və barikadaların götürülməsinə çağırıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.